Artıq bir neçə gündür ki, regionlardan Bakıya gələn şəhər qeydiyyatında olmayan şəxslər paytaxta, o cümlədən Sumqayıt şəhərinə, Abşeron rayonuna buraxılmır. İlk günlər qurulan postlar qarşısında uzun növbələr mövcud olsa da, hazırda vəziyyət xeyli düzəlib. Şamaxıdan paytaxt istiqamətində qurulan postlarda apardığımız müşahidələr bunu deməyə əsas verir. Başqa günlərə nisbətən bugünkü gün hərəkət gördüyünüz kimi azalıb. Sürücülərlə, vətəndaşlarla elə hər gün xəbərdar edirik, bütün günü ünsiyyətdəyik. Xəbərdar edirik ki, bütün sürücülər, vətəndaşlar çalışsınlar, evdə otursunlar, evdən kənara çıxmasınlar. Bu həm bizə köməkdir, həm vətəndaşlarımıza, həm də sürücülərimizə köməkdir ki, bu xəstəlikdən biz kənar keçək. Çünki biz bilirsiniz ki, başqa xidmətlərə baxmayaraq, biz daha sürücülərlə, vətəndaşlarla çox ünsiyyətdəyik. Bakıda yaşayırıq, rayondaydıq, indi qayıdırıq şəhərə. Bu görülən tədbirlər də çox bəyəniləndir. Ona görə də dövlət, hökumət hər gün bunu biraz da qüvvətləndirir, sürətləndirir. Onun ayrı çıxış yolu yoxdur. Yəni, insanları bu təhlükədən qorumaq lazımdır. Bu da qohumdur, gəlib indi onu aparmaq lazımdır, bu belənsini ona görə qalmışıq bilən. Yəqin siz bilirsiniz ki, bu bizim sağlamımızın sağlamlığı üçün görülür bu tədbirlər. Sözsüz, bir dənə bax. Mən demirəm ki, şəhərə gedim, şəhərə heç ehtiyacım da yoxdur, bax, qəsəbəyə gedim. Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə martın 19-dan etibarən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla, Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-na dək dayandırılıb.